görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, bu günləri ikinci seçilişimiz Axsulu adının çəkilməyi istəməyən bir gözəl qardaşımızın vasitəsilə olur. Çox sağ ol qardaş. Deməli, gözəl izləyicilərimiz, qardaşımız 10.000 rubl pul göndərib, 165 manat pul elədi. Dedi onun 40 manatın özünə götürərsən yanacaq pulu, 60 manatını bir ailəyə, 60 manatını da ilkin balamız üçün göndərib. Təşəkkür edirəm qardaş, Allah cibinə bərəkət versin. Deməli, gözəl izləyicilərimiz, burada bax bu balaca balamız üçün bazarlıq eləmişik. Denə sağ ol əmi. Denə sağ ol əmi. Əmi sağ pul göndərifdi. Bazarlıq eləmişəm ki, gətirəmişəm də yəyəsən. Şığınız yanırmı? Hə, yandı. Yandı şığınız da. Allah kömək eləyən qardaş bazılarımızın canı sağ eləsin. Babı körpə balamız artıq qaranlıqda oturmur. Deməli, gözəl izləyicilərimiz. Qardaşımızın özü ilə belə bir məsləhət elədik ki, 40 manatlıq bura bazarlıq elədim, gətirdim gözəl izləyicilərimiz. Xeylaqdan bir meyvə yeznəm elçim verib, Royalın adından Royala dua eləyərsiniz. 40 manatlıq bazarlıq elədim, 20 manatda bunların bilirsiniz də işıqdan borcu var. 20 manatda işıqlarını ödədim. İndi çəkini də çəkilişimiz vasitəsilə göstərəcəm sizlərə. Dəyərli izləyicilərimiz, bax, bu 20 manat işıqlarına vurmuşam. Salam bacı, nətəsən? Bax, bu çəkinizdir, işığınıza vurmuşam. 40 manatlıq Axsulu qardaşımız sizə bazarlıq göndərib. Sağ ol. 20 manat işığınıza vurmuşam, 5 manat da çörək pulu. Özünüzdə saxlayın, çörək alasın. Çörək almışam mən, isti təndir çörək almışam. Pişirərsən, uşaqlar yer. Bax, bu, bacı, buyur bunu. Möhkəm tut, ağırdır. Qoyurdan yerə onu. Bax, burada isti təndir çörəyi də var. Meyvələri də yeznəm elçin verifdi. O gün sizə xeylaq bazarlıq yolluyum. Röyala elə dua eləyərsiniz. Axsulu qardaşımıza dua eləyərsiniz. Sağ ol. Sağ ol, bacı, sağ ol. Şirin ağızla yiyin. Qaqaş, atarsan. Adın nədir? Ümit. Adınla böyük. Əmiyə dənə sağ ol, əmi. Sağ ol, əmi. Əmiyə bir maçı göndər. Apar, qəşək ana pişirsin. Yeməyiniz yiyin. Şığınız da yanır elə. Televizyonunuza baxa bilirsən mi? Oldu bacı, sağ ol. Sağ ol, bacı. Çox sağ olsun qardaşımız. Gətdim qardaş, bax burada. Kömək elədim, bacıya gətirdi. Şirin ağızla yiyin. Çox sağ ol. Şığınız yanır. Yani. Vur yandır görüm. Bu izleyicilerimiz görsün ki ışığımız yanır. Sağ olsunlar. Allah ışığınıza kömək eləyən qardaşlarımızın da canı sağ eləsin. Sağ ol qaqa. Sağ ol. Gözəl qardaşım. Allah canını sağ eləsin. Allah səni sevindirsin. Sən ki, bu körpəni sevindirdin, Allah qazancına bərəkət versin. Hələ çəkilişimiz davam eləyir. 60 manatı da pul şəkildə ilkin balamıza verəcəyik. Atası xəstədir, dava dərman almağa pulları yoxdur. Dava dərman üçün gözə qardaşımız yollayır pulu, sağ olsun. Allah qazancına bərəkət versin. Və gözə izləyicilərimiz, yəni bu ailənin artıq işığının da pulunu ödəmişik. Olusu bazarlıqları da var. İnşallah lazım olduqsa özüm statusa video paylaşacağım. Dəyərli izləyicilərimiz, indi isə gəldik ilkin balamız ilə. Hər vaxtınız xeyir olsun. İlkin atarsan? Ne görürmüşsən? Dönürsənim. İlkin. Günlərim Axsulu əmi sağa 60 manat pul göndərib. Allah başından keçsin, sağ olsun, sağ olun.
Çox sağ ol. Fidosi, nə təhsən? Sağ ol, sənə təhsən. Sağ ol. Bibi, bunu Aksu'dan bir gözəl qardaşımız adını çəkilməyin istəmir. 60 manat ilkin valiya pul göndərib. Mən də heç nə almadım. Biləm ki, Fidosiyə müalicə yazıb həkim. Dava dərman alsın. Ala, ilkin. Sağ olsun, qadın. 60 manat. Allah mürəvvəzi versin. Çox sağ ol. Bir də dor eləsin, balalarını saxlasın. Amin. Başından töksün, qazancın dor eləsin. Amin. Hət oba, Fidosiyin zadını diyalizə düşməməyə görə bax, o gün 300 manatlıq yazıb həkim. Yəni, niçəyə görmüşəm optikdən. Hətta dağdan bir də yazıb həm oldana görmüşəm. Deyən malıcı olmamış, deyən də düşəcək olmaz əgər. O da yetərlər. O da düşəsi deyə elə elətdirəm ki, biraz qabaq alınsın. İnşallah, yaxşı olun. Sağ olsun, qadın. Allah böyük. Allah canlarını sağ eləsin. Çox sağ ol, çox sağ ol. Sağ olsun, Allah köməyində olsun. Kim bana yardım edin, hamısın Allah canını sağ versin, balasını saxlasın. Allah sənin də köməyində olsun. Sağ ol, sağ ol, afiyet olsun. Sağ ol, laftaki də borcumuz var idi. Sənin Allah köməyində olsun. Çox sağ ol. Peki, nətərdə vəziyyət? Görsən. Görürüm Hüseyin. Görürüm sən bunu. Dənə sənin. Sənsin olsun. Əmiyə bir dənə maçı göndər, dənə sağ ol əmi. Sağ ol. Sən də sağ ol. Dəyərli izləyicilərimiz, ikinci çəkilişimizdə, bax burada yeşunlaşdı, Aksulu qardaşım, Allah qazancına bərəkət versin, Allah canını sağ eləsin, Allah minə vəzini versin, gözəl qardaş. Amin.